Eyni binada, eyni mənzildə yaşayan və eyni ailənin üzvlərinin qeydiyyatda olduqları küçə fərqli göstərilib. Bu qəribə vəziyyət paytaxtın Nərimanov rayonunda yaşanır. Daşınmaz əmlakın ünvan reyestri xidmətinin çıxarışında mənzilin Mirzəbala Məmmədzadə küçəsində yerləşdiyi qeyd edilib. Amma eyni mənzildə qalan ailənin şəxsiyyət vəsiqələrində fərqlilik var. Bir ailədə yaşayaraq, bir mənzildə yaşayaraq sənəd üzərində biz belə alınır ki, ayrı-ayrı küçələrdə qeydiyyatdayıq. Mən Mirzəbala Məmmədzadə gedir məndə şəxsiyyət vəsiqəmdə. Amma atam, anam Əhmədzadə gedir. Əhmədzadə küçəsi. Bu da ki, belə küçə yoxdur, yəni, belə deyim, hüquqi tərəfdən baxanda bu nə qədər doğrudur, bilmirəm. Cavidan İsmailov deyir ki, kommunal xidmətləri göstərən qurumların göndərdikləri bildirişlərdə mənzilin ünvanı Əhmədzadə küçəsi kimi göstərilir. Mənim indi maraqlıdır ki, niyə axı bugünə qədər bütün su idarəsindən tutmuş, bütün işıqdan tutmuş, hamısında Əhmədzadə olaraq qalıb və nə vaxtdan bu belə olacaq, adiyyəti bir yerə zəng vuranda, müraciət eləyəndə, ünvanımı söyləyəndə Mirzəbala Məmmədzadə, mənə deyirlər sən səhvsən, Əhmədzadədir. Eyni problemlə həmin binada yaşayan digər şəxslər də qarşılaşırlar. Bu binada qalıram, bir tərəf Məmmədzadə gedir, bir tərəf Əhmədzadə. Eyni binada alacaq. Neçə illərdə də belə gedir. Dokumentdə də işıqda zaxtda məndə gedir Əhmədzadə. Amma kursada gedir Məmmədzadə. Deyilənlərdən belə qənaətə gəlmək olar ki, bu vəziyyət ya texniki səhv ucbatından yaranıb, ya da ki, küçənin adı Əhmədzadədən sonradan Mirzəbala Məmmədzadəyə dəyişdirilib. Belə olan halda vətəndaşlar müvafiq qurumlara müraciət edərək sənədlərində dəyişiklik etməlidirlər. Əgər ünvan dəyişikliyi olubsa, o zaman sənədləşmə işlərinin aparıldığı qurumların məlumat sistemlərinə məhz yeni ünvanın adı inteqrasiya edilməlidir.